Mən çəkdiyim o kadrlarda 1 milyon məcburi köçkünün hissini yaşaya-yaşaya çəkirəm. 50 milyon Azərbaycan xalqını gözüyle bakıram hamısına. Jurnalist hamının kaçarak tərk etdiyi əraziyə daxil olmaq üçün tələsəndi. Digərlərinin öz həyatlarına görə narahat olduğu, kaçmağa, gizlənməyə məcbur qaldığı ərazilər müharibə, jurnalistlərin iş yeri, ezam şəhərləridir. Siraj Abışov, Məhərrəm İbrahimov müharibə jurnalistləri kimi ezamiyyətlərinin əbədi davam edə biləcəyi ehtimalının fərqində idi. Bugün bu ehtimalın reallığa çevrildiyi gündən bir il ötür. Gedir telefonumla. Şükürler olsun ki 28 ildən sonra biz öz ata evimizə qayıtdıq. Allah Taala bizə ömür versin. Gələ öz evimizi quraq, öz evimizi yaradaq və dostlarımızı bu evdə qonalıq. İnformasiya cəbhəsinin fədakar əsgərləri, həmkarlarımız anım günündə Şəhidlər Xiyabanında yad edildi. Neçə dəfə dedim ki, bəlkə səni əvəz eləyib başqa bir adamdan, başqa operator. Dedi, yox, mən işimi axıracan istəyirəm, çatdıram. Allah ona rəhmət eləsin. Onlarla daim gurur duymalıyıq və çalışmalıyıq ki, hər bir media mənsubu onlara layiq olsun. Birinci Qarabağ müharibəsi Azərbaycanda müasir müharibə jurnalistikasının yaranmasında böyük rol oynadı. Qaynar nöqtələrdə çəkilişlər, cəbhədən məlumatlar. Təhlükəli şəraitdə az imkanla çox işləmək bizə böyük təcrübə qazandırdı. Hansı ki, 2-ci Qarabağ müharibəsində əlimizdən tutdu. İnformasiya cəbhəsində də qazandıq. Dünyadakı heç bir uğur zəhmətsiz, itkisiz başa gəlmir. Elə bu təcrübədə. Elə bir insan yoxdur ki, Sumqayıt tərəfə gəlsin, Siracı ziyarət eləməsin. Gəlib hamı ziyarət eləyirdi. İndən sonra da davamlı olacaq, heç vaxt unutmayacaq. Bu bir necə ötdü, keçdi ki, elə bir şey, dünən sanki biz bir yerdə idik. Və yolda da gələndə biz 11:25-də başlamışdıq. Saat onda gündə baxdım ki, başladım. ...1991-ci ilin yanvarın 9-unda Maladyoj Azərbaycana qazetinin müxbiri Salatın Əskərovanın olduğu avtomobilin atəşə tutulması ilə Azərbaycan jurnalistikası ilk şəhidini verdi. Bu yolu milli qəhrəman Çingiz Mustafayev davam etdirdi. Alı Mustafayev, Fəxrəddin Şahbazov, Kazım Ağa Kərimov, Osman Mirzəyev. Adlarını televiziyadan öyrəndiyimiz adları ilə jurnalistikaya gəldiyimiz adamlar. Onlar tarix yazdı. Mən elə bilirdim, yazdıqları tarix, tarix kitablarında elə yazı olaraq qalacaq. Ta ki, 2021-ci ilin 4 iyununa qədər. Məhərrəm və onun yoldaşları Azərbaycan tarixinə, Azərbaycan jurnalistikası tarixinə qızıl hərflərlə adlarını yazdıra bildilər. Şərəfli ölümdür və biz Məhərrəmin adının bundan sonra da yaşadılması üçün dövlət tərəfindən, eləcə də ailəsi tərəfindən daim planlarımız nəzərdə tutulur. Azərbaycanlı media nümayəndələri, doğma iş yoldaşımız Siracı, əziz həmkarımız Məhərrəmi Kəlbəcərdə tank əleyhinə minanın üzərinə Ermənistanın işğal nəticələrini lentə almaq, qarşı tərəfin vandallığını dünyaya, dağıntıların miqyasını gələcək nəsillərə çatdırmaq missiyası aparıb çıxardı. Siracın xatirələri məndə tükənməzdi. Yorulmadan danışaram. Və heç vaxtda Siraz haqqında keçmiş zamanda danışmaq düşünürəm ki, olmaz. Çünki Siraj həmişə yaşayır və yaşayacaq. Onların Kəlbəcərdə minaya düşərək həlak olması Ermənistanın düşmənçilik siyasətini, mina xəritələrini verməməsinin ağırlı nəticələrini dünyanın diqqətinə bir daha çatdırdı.
Azərbaycanlı jurnalistlərin faciəli, vaxtsız ölümü ölkəmizin necə bir düşmənlə, müharibə və insanlıq əleyhinə cinayətlər törətməkdə davam edən dövlətlə üz-üzə qaldığını bir daha nümayiş etdirdi. Göstərdi ki, Azərbaycan tərəfdə qorxmaz və fədakar fərdlər yalnız hərbidə, cəbhədə deyil, həm də hər peşə, hər sahədədir. Biz bu sahənin adamları kimi, jurnalistlər, media nümayəndələri, televiziya işçiləri olaraq Siracla, Məhərrəmlə fəxr edirik. Onlar peşəkar, onlar qəhrəman, onlar nümunədir. Ayşəm Rüstəmova, Elçin Tağıyev, Astıqı Xəbər.